Bəstəkar Azərbaycanın əməkdar incəsənət xadimi Mobil Babayev vəfat edib. Bu barədə APA-ya onun bacısı Nüşabə Babayeva Vəkilova məlumat verib. Bəstəkar dünən gecə vəfat edib. Xatırladaq ki, Mobil Babayev 23 dekabr 1945-ci ildə Gəncə şəhərində anadan olub. Allah rəhmət eləsin. Bakıda metroda ölüm hadisəsi baş verib. Hadisə bugün səhər saat 06:06-da qeydə alınıb. Həzi Aslanov Dərnəgül marşrutu üzrə xəttə çıxan qatarın maşinisti sərnişinin halının pisləşməsi barədə dispetçer mərkəzinə məlumat verib. Dərhal təcili tibbi yardım xidməti dəvət edilməklə sərnişin Neftçilər stansiyasında düşürüldükdən sonra dünyasını dəyişib. Tibbi personal 70 yaş civarında olan sərnişinin vəfat etməsi faktını təsdiqləyib.